3 yaşına dək uşağa qulluğa görə verilən müavinətin məbləği 8 ildir ki, artmır. Məlumat üçün bildirək ki, 3 yaşına dək uşağa qulluğa görə qismən ödənişli məzuniyyətdə olanlar aylıq sosial müavinət almaq hüququna malikdir. Həmçinin uşağa bilavasitə qulluq edən valideynlərdən biri yaxud ailənin başqa üzvü uşağın 3 yaşı tamam olana dək ona qulluq etmək üçün qismən ödənişli sosial məzuniyyət almaq hüququna malikdir. Həmin məzuniyyət dövründə uşağa qulluq edən şəxsə 1 yaş yarıma dək uşağa qulluğa görə 44 manat, uşağın 1 yaş yarımdan 3 yaşına dək ona qulluğa görə isə 28 manat müavinət ödənilməlidir. 3 yaşına çatana dək uşağa qulluğa görə müavinətin alınması üçün şəxsin işlədiyi müəssisə tərəfindən elektron qaydada Dövlət Sosial Müdafiə Fonduna bir sıra sənədləri təqdim etməlidir. Bunlar sığorta edənin, yəni valideynin işlədiyi müəssisənin müavinət təyin edən komissiyasının protokolunun surəti, uşağa qulluq edilməsinə görə qismən ödənilən məzuniyyətin verilməsi barədə əmirdən və ya sərəncamdan çıxarış, uşağın 3 yaşı tamam olana dək ona qulluq etməyə görə müavinətlə bağlı haqq hesab cədvəli və müavinət alacaq şəxsin bank rekvizitləri, post və faktiki yaşayış ünvanı ilə bağlı sənədlərdir. Qeyd edək ki, uşağa qulluğa görə qismən ödənişli sosial məzuniyyətdə olanlara verilən aylıq müavinət sonuncu dəfə 8 il əvvəl, yəni 2016-cı il fevralın 1-də artırılıb. Həmin il fevralın 1-dən etibarən uşağa qulluq edən şəxsə 1 yaş yarıma dək uşağa qulluğa görə verilən müavinət 40 manatdan 44 manata, uşağın 1 yaş yarımdan 3 yaşına dək ona qulluğa görə verilən müavinət isə 25 manatdan 28 manata qaldırılıb. Həmin vaxtdan bəri bu sosial müavinət növünün məbləğində dəyişiklik yoxdur.